Ukraynada xüsusi əməliyyat mer dövlətə xəyanət maddəsi ilə saxlanıldı. Ukraynaya dəstək üçün videonu bəyənib kanala abunə olun. Bugün Ukraynanın Xarkov vilayətində hərbçilərin xüsusi əməliyyatı keçirilib. Xarkov vilayətinin Yujnu şəhərinin meri Aleksandr Bryukhanov və onun mavini yerli polis şöbəsinin rəisi və ərazi inspektoru düşmənə danışıqlara görə dövlətə xəyanət maddəsi ilə saxlanılıblar. Bu barədə Xarkov Regional Dövlət Administrasiyasının rəhbəri Oleg Sinigubov məlumat verib. Bu, hələ də müharibə apardığımızı anlamayan və düşmənə danışıq aparmağa imkan verənlərin başa düşməsi üçündür. Torpağımızın bir santimetrini də düşmənə verməyəcəyi deyə Sinigubov bildirib. Zelenski Avropa Birliyi üzvlük üçün sənəd imzaladı foto. Ukrayna Prezidenti Vladimir Zelenski ölkənin Avropa Birliyinə üzv olması üçün sənədi imzalayıb. Axaraz xəbər verir ki, bu barədə Ukrayna Ali Radası məlumat yayıb. Ukraynalılar çoxdan sübut ediblər ki, biz hamımız Avropa Birliyinin ayrılmaz hissəsiyik. Artıq bunu kağız üzərində göstərməyin vaxtı çatıb. Ukrayna Avropa Birliyi üzvlük üçün xüsusi prosedur əsasında müraciət edir. Biz tərəfdaşlarımıza göstərdikləri dəstəyə və operativ qərarlara görə minnətdarıq, bunu Ukrayna Başnaziri Deniz Şmıqal vurğulayıb. Solovyov ağıllanır, ən çətin dönəm deyil. Qərbin sanksiyaları Rusiya üçün çox ağırlı nəticələrlə sonlana bilər. Bu açıq aydın Rusiyanı yox etmək məqsədi daşıyır. Axaraz xəbər verir ki, bu fikirləri tanınmış Rusiyalı teleaparıcı Vladimir Solovyov bildirib. Biz düşünməliyik. Özü də çox düşünməliyik. Görünür, düşmənlərimiz məhz elə bunu da gözləyirdi. Bu, bizim yeni tariximizin ən qəliz, ən çətin dönəmidir. Belə sanksiyalar heç İrana və yaxud Venezuelaya tətbiq olunmamışdı, deyə o qeyd edib. Qeyd edək ki, aşırı millətçiliyi və digər xalqlara, xüsusilə Ukraynalılara qarşı təhriqamiz ifadələri ilə qardaş qırğınını körükləyən təbliğat maşınlarından biri də Solovyovdur. Rusiya-Ukrayna danışıqlarının nəticəsi ilə bağlı təfərrüat. Moskva və Kiyev nümayəndə heyətləri arasında Ukraynadakı vəziyyətin nizamlanması üzrə danışıqlar başa çatıb, tərəflər ikinci raundun keçirilməsi barədə razılığa gəliblər. Konkret AZ xəbər verir ki, bu barədə RIA Novosti məlumat yayıb. Görüş Belarusun Gomel vilayətində keçirilib, təxminən 5 saat davam edib. Rusiya nümayəndə heyətinin üzvü Vladimir Medinski bildirib ki, bu müddət ərzində iştirakçılar bütün gündəliyə ətraflı şəkildə nəzərdən keçiriblər. Onun sözlərinə görə ortaq mövqelər proqnozlaşdırılıb və mümkün olan məqamlar tapılıb. Eyni zamanda Rusiya Dövlət Dumasının Beynəlxalq Əlaqələr Komitəsinin sədri Leonid Slutski də görüşlə bağlı fikirlər səsləndirib. Rusiya Federasiyası və Ukraynanın nümayəndə heyətləri irəliləyiş əldə edilə biləcək mühüm bəndləri tapdılar. Ukrayna nümayəndə heyəti dinləməyə və aktual məsələlərin ətraflı müzakirəsində iştirak etməyə hazır idi deyə Belarusdakı keçirilən görüşdə iştirak edən Rusiya nümayəndəsi heyətinin üzvü vurğulayıb. Öz növbəsində Ukrayna prezidentinin aparat rəhbərinin müşaviri Mikhail Podolyak bildirib ki, tərəflər spesifik həll yollarının təsvir olunduğu prioritet mövzular müəyyən ediblər. Rusiya-Ukrayna münaqişəsinin hərbi yolla həlli yoxdur. Hal-hazırda dünya tarixinin bir dönüm nöqtəsindəyik. Biz Rusiya-Ukrayna müharibəsi timsalında xeyirlə şərin mübarizəsinin yeni bir nümunəsinə şahid oluruq. Şübhəsiz ki, bu mübarizədə Rusiya şəri təmsil edir. Çünki bu şər imperiyası daim müstəmləkəsi altında yaşayan xalqlara bullying edib, qırğınlar törədib, repressiyaya məruz qoyub. Ona görə də bütün haqqpərəst insanlar Rusiyanın Ukraynada məğlubiyyətini arzu edir. Ancaq bu şər imperiyasının dünyada böyük fəlakətlərə yol açma potensialı olan dağıdıcı silahlara sahib olmasından narahatıq. Dünən Putin nüvə silahının istifadəsinə hazırlaşmaq barədə əmr verib. 1990-cı illərdə Azərbaycan xalqı da Ukraynalıların bugün yaşadıqlarına bənzər şəkildə Rusiyanın istilası ilə üzləşmişdi. Tək fərq Ukraynada birbaşa özləri meydanda savaşdığı halda Azərbaycanda erməniləri bizə qarşı maşa kimi istifadə etdilər. O vaxt Qərb bizim haqq-ədalət davamıza dəstək olmadı. İndi Qərb Rusiyanın Avropa üçün təhlükəsizlik problemi yaratdığını və dünya nizamını öz lehinə dəyişmək istədiyini görüb müqavimət göstərir. Qərb ölkələri Ukraynalıları çox sevdikləri üçün yox, öz həyatlarına və ya maraqlarına real təhlükə yarandığını gördükləri üçün Ukraynalılara dəstək olurlar. Ukraynalıları qabağa verib özlərini Rusiyadan qoruyur, Rusiyanın yeni imperialist planlarını gerçəkləşdirməsinə əngəl olmağa çalışırlar. Beynəlxalq hüququn norma və prinsipləri baxımından bu müharibədə Rusiya təcavüzkər Ukrayna təcavüzə məruz qalan ölkədir. Suveren dövlətin ərazisini işğal etmək, demokratik yolla seçilmiş prezidentə qarşı hərbi çevrilişə çağırış etmək və bunun üçün suveren dövlətin ərazisinə qoşun yeritmək qəbul edilməzdir, BMT nizamnaməsinə və digər beynəlxalq müqavilələrə tamamilə ziddir. Bu istila təşəbbüsü Rusiyanı idarə edənlərin ortaçağ feodal təfəkkürünün təzahürüdür. İstər Qərb Ukraynanı dəstəkləsin, istərsə də kənara çəkilib tamaşa etsin, Rusiyanın əməllərinin müdafiə ediləcəyi tərəfi yoxdur.
Mən müharibələrdə insanların ölməsinə, etnik münaqişələrdə qan tökülməsinə hədsiz kədərlənirəm. Bu səbəbdən həmişə yazılarımda insani hisslərə, empatiyaya sahib olmağın önəmini qeyd edirəm. Ancaq diktatorlar insani hisslərdən, empatiyadan məhrumdular. Onların mənəvi məsuliyyət hissləri olmadığına görə əxlaq kompası düzgün işləmir, məqsədə çatmaq üçün hər yolu mübah görürlər. Rusiyanın Ukrayna xalqından intiqam almaq və xalqın müqavimət əzmini qırmaq üçün nüvə silahından istifadə etməsi realdır. Bu məsuliyyətsiz qərar Avropa üçün ağır nəticələr doğura bilər. Rusiya beynəlxalq aləmindən təcrid olunduqca Rus xalqının hökumətə qarşı narazılığı artmaqla birlikdə hökumətin aqressiv və qisasçı davranma ehtimalı yüksəkdir. Ona görə də Rusiyaya qarşı sanksiyaların əks effekt vermə riski var. Dünən başqa bir narahatlıq doğuran xəbər aldıq. Britaniya Xarici İşlər Naziri elan edib ki, Ukraynada demokratiyaya dəstək vermək istəyən Britaniya vətəndaşları Ukraynaya gedib legioner kimi döyüşə bilər. Dünən Ukrayna Prezidenti Zelenski də Rusiya işğalına qarşı xarici könüllülərdən ibarət legion yaradılacağını bəyan edib. Ukrayna Xarici İşlər Naziri Kuleba Putini Hitlerə bənzədərək onu birlikdə məğlub edəcəklərini bildirib. Bu isə o deməkdir ki, artıq Rusiya-Ukrayna müharibəsi 3-cü dünya müharibəsinə çevrilir. Rusiya nüvə silahından istifadə etsə, Avropada böyük insanlıq dramı yaşanacaq. Onda bu konfrontasiyaya səbəb olan bütün tərəflər, o cümlədən qərb ölkələrinin rəhbərləri uduzacaq və peşman olacaq. Ona görə də bu münaqişənin hərbi yolu həlli yoxdur. Dərhal sülh danışıqlarına qayıdılmalıdır. Rusiyaya iqtisadi sanksiyalar tətbiq etməklə, Ukraynaya silah və könüllü döyüşçülər göndərməklə bu münaqişə həll olunmaz. Görünür ki, qərbdəki liderlərin böhranlı vəziyyətlərdə rasional qərar vermə qabiliyyətləri zəifdir. Arzu edirəm ki, tezliklə ortaq məxrəc tapıb müharibəni dayandırsınlar. Ukrayna demokratik dövlət olaraq qalsın. Rusiya postsovet ölkələrində yaşayan xalqlara qarşı müstəmləkə siyasətindən imtina edib demokratik hüquqi dövlətə çevrilsin. Qərb Rusiya qarşı durması həmişəlik sona çatsın. Rusiyaya və qərb ölkələrinə humanist, əxlaqlı, məsuliyyətli liderlər rəhbərlik etsin. Bu arzuları bölüşən insanları sülhün bərqərar olması üçün səylərini birləşdirməyə çağırıram. Bayraktar Rusiya bukunu belə məhv etdi. Ukrayna hərbçiləri Rusiyaya məxsus Buk Zenit raket kompleksini məhv edib. Konkret az xəbər verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş komandanı Valeri Zaluşunu özünün Facebook səhifəsində yazıb. Kiyev vilayətinin Ivankov kəndi yaxınlığında Bayraktar tipiki poeli Rusiyanın Buk hava hücumundan müdafiə sisteminin məhv edilməsi o paylaşımında qeyd edib. Xarkovda yaşayış məntəqələrə atəşə tutulur. Düşmən dayanmır. Xarkovun yaşayış məntəqələrinə şiddətli atəşlər davam edir. Konkret az xəbər verir ki, bunu Ukraynanın baş naziri Denis Şmigal Twitter hesabında yazıb. Dinc əhali arasında ölən və yaralananlar var. Rusiya komandanlığı mütləq tribunalda cavab verəcək. Ukrayna qələbə üçün mübarizə aparacaq, o yazıb.